maşallah. Hoş gördük aziz kəlbəcərlilər. Hoş gününüzə gələk, əziz yiyənlər. Verilişin başlanğıcında rayon sakinlərindən görüşdən tutmuş, istərsə də Molla Mindi oyununun o nətər deyərlər, prezentasiyasına qədər, təqdimatına qədər hər bir yerdə bizi cür insan selə qarşılayır. Bu kəlbəcərlilərin birliyindən, bərabərliyindən xəbər verir. Birliyiniz, bərabərliyiniz daim olsun. Bugün mənim özəlliklə yadımdan çıxmayacaq, çünki Novruz bayramını kəlbəcərlilərin arasında qeyd eləmək, məcburi köçkünlərimizlə bir yerdə bu hissi yaşamaq, bu gözəlliyi görmək həqiqətən də bir başqa bir hissdir. Başınıza gəlsin deyəcəm, amma zaten başınıza gəlir. Sizlər də bizlərlə bərabər izləyirsiniz bu proqramı. Sağ olsunlar. Rayon Mədəniyyət Turizm Şöbəsi başda olmaqla hər bir sadə kəlbəcərli bu proqramın araya ərsəyə gəlməsi üçün öz zəhmətini əsirgəməyib. Çox maraqlı, gözəl görüntülərin şahidi olacaqsınız. Amma istəyirəm ki, bir aqsaqqal sözü ilə məclisi açaq. Maşallah, aranızda aqsaqqal da var, ağbirsək də var, uşaq da var, böyük də var. Amma ən yaşda da nə tərsəsəcəm, onu bilmirəm. Dayı özü durdu ayağa. Bir alqışlayın bu aqsaqqalı, gəlin yanımıza, gəlin. Amma canı sulu görsən sizi, dayı bilmirəm, yaşınız nə qədərdir? Yaşım 78. 78, maşallah, vay. Yo, yaxşı qalmışsınız aqsaqqal, adınızı da öyrənin. Bəli, bəli. Adım Hümbətçin. Deyir cərmələməyə çağırırlar. Pirsiyyət təz almışam, cərmədən zaten qorxuram. Alqışlayaq bu aqsaqqalı Hümmət ayımızı. Keçək ortaya, düz mərkəzə. Xanımları da aparıb 30 durumunuz arxa tərəfdə, amma eybi yox. Yeriniz rahatdır mı? Ha, xorla deyil. Buradan sıxıb aş dəmləməyə, bayram aş dəmləməyə gedəsiniz, ha? Yoxsa dəmləmişsiniz hələ? Hələ dəmləməyiniz, orada qıraqda bir nənə var. Nənə, səni bir alım yanıma. Yanağının qırmızısına qızı kəsərəm, ay nənə. Musiqisi dostlarımıza da salam olsun. Bir aralanaq nənəmizə yol verək. Adınızı və yaşınızı öyrənim, sən qaddan alaram. Yaşımı bilmərəm. Yaxşı. 80 ola, 70 ola. Yaxşı. Vay, şəxsiyyət vəsiqən yoxdur. Varsa da bilmirəm. Vay, vay. İndi adım Zərvaf. Nə? Zərvaf. Zərvaf? Hə. Belə adı eşitmişsiniz, Zərvaf. Eşidən də var, eşitməyən də var. Eşitməyənlər üçün mən birinci dəfə də eşidirəm. Bir izah eləyən, nə demək Zərvaf? Zərvaf da indi anam qoyub da, nə bilim Zərvaf da. Mənası nədir bilmirsiniz? Zərdab sözü var, eşitmişsiniz, həm rayon adıdır, həm də bir dərman adıdır, Zərdab. Siz xoş gəlmişsiniz, həməşə siz gələsiniz, sizin yollarınıza nənan qurban. Allah eləsin, gün elə, gün olsun. Bunu yenə mən tapışdım. Harada tanışsınız ki? Yox, çoxdan tanışsın, kəlbələrdə gələndən. Qocalar bir-birin qədirin bilir. Elə cavanlar da pis bilir, bir-birin qədirin aqsaqqa. Çox sağ olsunlar cavanlarımıza. Arz elə, onlar da bizi kimi qocalsın. Cavanlar əksik eləməsin, siz gələn yollara da mənlə qurban. Gün olsun, gün olsun, o gün olsun, kəlbəcər alınsın. Amin inşallah. Elə bayram dualarınızı, xeyir dualarınızı, təbiklərinizi almaq üçün birinci sizə bu dəvət elədi. Mübarəkdir. Gəldiniz yollar da belə xoş gəlifdirlər. Sağ olun qazanınızı. Siz nə təbrik eləyirsiniz? Elə tez sizin gəldiyinizi də təbrik eləyirəm bizim bu bayramımıza. Təbrik eləyirəm 8 Mart qadınlarımızın da bayramı təbrik eləyirəm. Qadı keçmişdə. Daha doğrusu bir həftə, 10 gün bundan əvvəldə. Amma diqqətsizsən, ha. Bundan keçəndən sonra da təbrik eləyirsən. Zərəl yoxdur, onu deyib yox, qocalıqdandır. Laf yaxşı, Allah var eləsin. Sağ olun, qadanlarım, gələn yollarınıza durban olun. Həməşə siz gələsiniz. Allah var eləsin, Allah var eləsin. Bir alqışla bu aqsaqqalarımızı. Sən gələsən mənlə. Həməşə siz gələsiniz. Sağ olun. 2-3 gün ərzində maraqlandım, nə var, nə yox. Öz fəaliyyət dərnəkləri, folklor qrupları. O qədər zəngin bir proqram vardı ki, biz arasından ən say seçmələrini, təbii ki, hər birisi dəyərlidir, İlk olaraq deyirəm, bir az axşama doğru gedir, bir az soyuqdur. İstilənmək lazımdır, hərəkət lazımdır, enerji lazımdır, nətər deyirlər, action lazımdır. Səhrab, instrumental, ritim qrupu. Alqışlayaq! Hey!
olsun ritimçilərimizə. Noruz bayramından söhbət düşmüşkən, bütün el şənliklərində, xüsusilə belə günlərdə, çərşənbə günlərində, bayramda elə ələxsus kəlbəcərlilərə məxsus bir oyun növü var ki, o mütləq sərgilənməlidir. Adı da... Bilmirəm, səsin çoxluğundan eşidildi ya yox. Maral oyunu. Dəvət eləyək maralımızı. Maral deyirik, amma qardaş gəlir. Açmıyorum, zəhmət olmasa siz də dəvət eləyək. Kəlbəcər Mədəniyyət Sarayının direktoru. Akif Bayramov. Və maral oyununun əsas aparıcısı. Təbii ki, o ifacı tək olur. Elşən qardaş. Elşən qardaş. Siz ürəyimizdən keçirdik ki, biz nə vaxtsa görəsən bu televiziyanın yolçu proqramı biz tərəfə də yol düşəcək. Əldilər axır ki. Təsadüf eləyir, bugün gözəl gündür. Bu, nakam bir məhəbbətin təcəssümüdür. Bizlər onu yaşadırıq və bugünə qədər gətirmişik. Bir maralın timsalında qeyd olunubdur, yaşadılıbdır və bugün də yaşayır. Sağ ol, var ol, Ayşən. Həqiqətən sağ ol, qoru, yaşat bu oyun növünü. Amma tək özün yox, çox adamları öyrət. Bir alqış gəlsin yenə də. Və Dədə Şəmşir yurdu Kəlbəcər. Dədə Şəmşirdən yadigar qalan o qədər geniş həcmdə söz xəzinəsi var ki, mütləq bu bayram günlərində həmin o söz xəzinəsindən də bir şeylər qopartmaq lazımdır. Və sırada çox maraqlı bir obrazından tanışdıq deyənir, əziz deyənlər. Yaşar qardaşımız. Bəli. Birinci qrup Gözdən Əli. Bəli. Anadan gəlmə gözlərim görmürə. Bəli. Maşallahı var ki, qardaşımızın gözləri görməyə-görməyə bu qədər aşıq havaları öyrənib. Səsində də Dədə Şəmşirin səsinin şirinliyi var deyirlər. Bəli. Başmaqla naran yoxdur, ha, deyəsin. Yox, bilirsin, əyanı şəkildə göstərək də. Eləmi? Qoy xalq desin. Yavaş-yavaş gəl, səni elə qoluna girim, səni mərkəzə doğru aparım. Yaşar qardaşımıza bir alqış gəlsin. Sarfat deyil, ha. Gözlərin görməyə-görməyə o qədər aşıq havalarını öyrənmək, onların sözlərini əzbərləmək, o simlərə toxunmağa bacarmaq. Möhtəşəm bir görüntü ilə üz-üzəsiz, əziz deyənlər. Çox təşəkkür. Buyur, Yaşar, söz səndədir.
şay səni Tapşırmışdı şay səni Şişdağlardan xəbər aldım Şişdağlardan xəbər aldım, xəbər aldım Şəmşirin el obasından Sazımın xoş nəvasından Qartalların yuvasından Qayalardan xəbər aldım Qayalardan xəbər aldım Yaşar, Allah sənə ömür versin. Səsinlə bizi oralara aparıb gətirdin, qardaş. Var ol. Əziz deyənlər, axşam düşdükcə soyuq canımıza elə işləyir ki, üst geyimlərimi, isti geyim geyinməyə də məcbur qalmışam. Biraz istiləşmək lazımdır yenə də. Yox, rəqqaslar hazırsınız? Cəmat, maraqlı bir rəqsə baxaqmı? Çıxış eləyir Hüseyin Şirani və onun komandası. Başlayın, ha! Thank you.
Yavaş-yavaş deyəsən evə getmək vaxtıdır ha. İndi bu axşam plovu kimin evində yiyəcəyik onu demirəm bayram plovun. Amma gəlin son nömrələrimizə də qulaq asaq. Day musiqi ilə gəlmişsə, musiqi ilə də davam eləyək, yox? Bayram var, bayram, bayram gəl bura, balaca tosun, gəl, gəl. Alqışlayaq bayramı. Bayram günündə bayram oxuyacaq. Nə oxuyasan? Qoca dağlar. Adağlar, qoca dağlar. Başlayın, biz də yavaş-yavaş ocağı yandıracaq, bəlkə istiliyi gəlib bura çatdı. Oh,
Yusuf Kağa, sen doğrudan da bizim ağzımızın tamısan. Sizin verilişinizi çok çok gözlüyürdük. Hesapla gözlüyürdük. Ağzımızın tamısan valla. Allah var eylesin. Allah sen de var eylesin. Verilişin uzun ömür olsun. Sağ olun. Hemşe de sizin verilişi gözlüyor. Sağ olun. Sağ olun. Sağ olun, var olun. Əziz izleyenler, yavaş yavaş sona çatır programımız. Maraqlı bir gün keçirdik. İnsanlar devlerine, işlerine geçsinler ki, bir bayram süfrəsi atabilsinler. Hava tam qaralmamış. Ona qarası gələn də olacaq. Yəqin ki, ocaqda aşmağa macal nə tər tapdı? 2 dəqiqənin içərisində. Yox, Əhliman kişi. Çox gözəl yandı, çox gözəl. Əla, bu arada vaxtı tap üstündən tullandıq. Bəli. Bu əsas işlərdən biridir ki, onu da yerinə yetirmiş olduq. Əziz izleyenler, Kəlbəcərdə istənilən məclisin sonu. Aşıqların ifasında Dədə Şəmşirin Dağlar Oğluyam şehrinə yazılmış aşıq havası ilə bitir. Hazırıq mı? Bəli. Kəlbəcər aşıqları. Bəli. Bir alqışlayırıq. Amma öncə Əhliman kişinin bir şehri ilə başlayıb sonra ardı ilə keçirik həmin havaya. Bir sevincim çatır mənim yüzə bayram günləri. Ev gülür, uşaq gülür, üzə bayram günləri. Nazlı dilbər sağı olan məclisimdə dolana mey paylaya qədəhlərə süzə bayram günlərim.